Çağınız şən olsun, yanıltmaç sevərlər. Növbəti yanıltmaç savaşında xoş gördüyü hər birinizi bu gün də maraqlı və bir-birindən fərqli yanıltmacılar dinləyəcəyik, təbii ki. Və kimlər olacaq? Bu gün aşağı Xuç tam orta məktəbi ilə ikinci nüqədə tam orta məktəbi savaşacaq. Görək qalib kim olacaq? Bunun növbəti irəliləyən dəqiqələrdə biləcəyik. Odur ki, verilişimiz artıq başlayır və iştirakçılarımızı kürsüyə dəvət edirəm. Artıq savaşçılarımız yerlərini alıblar, indi onları tanımaq zamanıdır. Özünüzü təqdim edin, sizi daha yaxından tanıyaq. Salam, mən Hacıyev Rahid. 2-ci nüqədə 1 saat tam orta məktəbin şagirdiyəm. Və buradan öz müəllimlərimə və əsas da məktəbimizin direktoru Şəhrli müəlliməyə salam deyirəm. Bax, yaxşı, biz də salamlayırıq müəllimlərinizi. Uğurlar arzulayıram. Və digər məktəb. Salam, mən Ramazan, adım Ramazan Hökmə. Mən aşağı Xuçkənin tam orta məktəbindən gəlmişəm və 5-ci sinif şagirdiyəm. Mən əsasən burada bütün müəllim kollektivimizə salamlarımı göndərmək istəyirəm. Lap yaxşı Hökmə, biz də salamlayırıq sənin müəllimlərini, müəllim kollektivini və sənə də uğurlar arzulayıram. Verilişimiz artıq başlasın, amma öncə gəlin qaydalarla tanış olaq, çünki qaydalar əsas şərtdir. Qaydalarla tanış olmaq üçün isə diqqət ekrana. Yanıltmaç savaşında hər komandada 2 nəfər olmaqla 2 komanda yarışacaq. Oyun 2 turdan ibarətdir. Birinci turda savaşçılar yanıltmaç deyəcəklər. Bir komandanın bir savaşçısının dediyi yanıltmacı rəqib komandanın savaşçısı təkrar edəcək. Birinci turun sonunda isə hər iki komandanın savaşçısı yanıltmaç savaşının aparıcısının dediyi yanıltmacı təkrar edəcək. Savaşçısı yanıltmacı daha tez və düzgün deyən komanda birinci turun qalibi olur. Belə, artıq qaydalar sizə aydındı mı? Qaranlıq bir şey qalmadısa, istəyirəm yanıltmaç savaşına başlayaq. Həyəcan yoxdur ki? Yox. Həyəcanlı deyilsiniz. O zaman ilk olaraq Rahid elə səndən başlayaq. Yanıltmacım hazırdır. Mən saniyə ölçəni sıfırlayıram. Başla deyən zaman sən başlayırsan. Hazırsan? Başla. Təzədən olsun, təzədən deyərsən. Şansın var. Hazır siliyirsən, yoxsa gözləyək? Başla. Cüc-cücə. Gözəl, 1.81 saniyədə söylədim bu yanıltmacı, doğru şəkildə söylədin. Hökmə, yanıltmacı sənə yad deyil, tanışdan mı yanıltmacılar? Biraz tanışdım. Biraz tanışdan. Təkrarlamaya ehtiyac var? Yox. Ehtiyac yoxdur. Yavaş şəkildə 3 dəfə şansın var ki, 3 dəfə dinləyəsən yavaş şəkildə. Əgər o şansından istifadə eləmək istəmirsənsə, o zaman... Bir dəfə istifadə eləmək istəyirəm. İstəyirsən. Olsun, problem yoxdur. Rahid, eyni yanıltmacı bir balaca yavaş şəkildə təkrar edirsən iştirakçı. Cüc-cücə. Normal? Yəni, aydındır. O zaman mən sayğacı sıfırlayıram. Sənə üçün hazır eləyirəm və... Başla. 1.88 saniyədə deməyə çalışdın. Deyə bilmədin, doğru şəkildə demədin sözlərini. Mən dedim, axı, həyəcanlı olma və sənin dinləmə şansın var 3 dəfə. O şanslarını istifadə edə bilərsən. Olsun, problem yoxdur, üzülməyə dəyməz hələ qarşıda. Yanıltmaç demə sıra olacaq. Ona görə də mən təbrik edirəm Rahid səni. Artıq öz komandana bir xal qazandırdın. Alqışlar gəlsin sənə üçün. Belə, artıq bir xal ikinci nüqədə tam orta məktəbində var və Hökmə aşağı Xuç məktəbinin şagirdi. Yeni yanıltmacın, yəni ilk yanıltmacın hazırdır mı? Hə. Hazırdır. Nədən bəhs olunacaq? Hansı yanıltmacı deyəcəksən? Nə haqqında olacaq məzmun? Mən bilmirəm. Bilmirsən deyəcəyin yanıltmacı? Bilirəm, ancaq nə haqqında söz. Yaxşı, başa düşdüm səni. Olsun, həyəcanlı hiss eləyirəm səni. Amma həyəcanlamağa dəyməz, bu sadəcə bir oyundur. Və başla. Kəsmək istəməsən də kəsəcəksən. Kəsməkdən bəhs olmur. Belə, 3.69 saniyədə söylədin hökmə sən yanıltmacı. Rahid, təkrarlamağa ehtiyac var.
Bəli, başa düşdüm. Tamam. Lap yaxşı. Hökmə, yanıltmacı eyni şəkildə deyəcəksən, amma bir balaca yavaş və sözlər izah hiss olunsun, başa düşürsün. Kəsilməli kəsməyi, kəsmək istəsən də kəsəcəksən, kəsmək istəməsən də kəsəcəksən. Aydındır. Olsun. Yenə də şansın. İlk sözləri biraz yavaş. Kəsilməli kəsməyi, kəsmək istəsən də kəsəcəksən, kəsmək istəməsən də kəsəcəksən. Bir daha söylə, onsuz da 3 şansı var, 3-cü şansını da qoy istifadə etsin. Kəsilməli kəsməyi, kəsmək istəsən də kəsəcəksən, kəsmək istəməsən də kəsəcəksən. Mən artıq yanıltmadım, mənə aydın oldu, Rahib. Düşünürəm ki, sənə də artıq tam şəkildə aydındır. Odur ki, mən başla deyən zaman başlayırsan, hazırsan mı? O zaman başla. Kəsilməli kəsməyi, kəsmək istəsən də kəsəcəksən, kəsmək istəməsən də. 2.85 saniyədə söylədin yanıltmacı. Yaxşı nəticə idi. Hökmən, səncə yanıltmacı dediyin yanıltmacı doğru şəkildə söylədi mi rəqibin? Söylədi? Hə. Axırın demədi. Amma mənə gəlir ki, səhv elədi. Axırındı demədi. Axırındı demədi. Mən ona görə sənə sual verdim ki, görüm doğru şəkildə söylədi mi? Rahid, sürətli bir şəkildə dedin, doğrudur. Amma ki, bir bağlıca, hə, axırın cümlədə çaşdın. Eyb etməz, hökumə də bir xal qazandırdı artıq komandasına. Təbrik edirəm hökumə səni, alqışlar sənin üçündür. Bir-bir bərabərdir və növbəti yanıltmaç demə sırası isə Rahid səndədir. Yanıltmacın hazırdır? Hazırdır. O zaman... Bir dəqiqə. Heyecanlısan. Yox, sadəcə heyecanlıydım. Rahid, dedin 9-cu sinifə artıq keçdin, yoxsa bitirdin? Yox, bitirdim. Bitirdin, artıq mezunsan. Məktəbi 11-ci sinifə davam edəcəksən, yoxsa artıq sənəd vermək istəyirsən? Sənəd vermək istəyirsən. Kolej. Hansı sənəd istəyirsən, hansı sənəd üzrə? Əsasən, hələ baxmamışam ona. Hələ qərar vermişsən. Qərar vermişsən. Olsun, uğurlar arzu deyirəm sənə. Hökmə, sən neçənci sinifdə idin? 5-ci, bu il 6-ya keçdim. 6-ya keçirsən. Artıq özünə peşə seçmirsən mi gələcəkdə kimə olmaq istəyirsən? Hansı peşə sən? Birinci qrupda sansa riyaziyyat müəllimini istəyirəm. Riyaziyyat müəllimini? Biraz riyaziyyatə də yaxşı bilirəm ona görə. Yaxşı bilirsən. Hə, o zaman mən sənə uğur arzulamaqda başqa bir şey deyə bilmərəm, amma daha gözəl hazırlaşarsan və inşallah məzun olduqdan sonra istədiyin bal nəticəni əldə eləyib tələbə adını qazanarsan. Belə həyəcanı bir balıcı dəf etmək istədim, Rahid, sən də hazırlaşdın, yəni zaman tanıdım sənə. Lap yaxşı. Rahid, hazırsan. Başla. Ay, axı çərşənbə, gəlmişəm sənə də çərşənbələşəm, çərşənbələşsən də çərşənbələşəcəm, çərşənbələşməsən də. 4.32 saniyədə söylədin, yanıltmacı, normal, yaxşı bir nəticədir və hökmə, sənə müraciət edirəm. Hazırsan, yanıltmacı söyləyə biləcəksən. Sən şanslandın, birini istəyirəm. İstəyə bilərsən, təbii ki, bu sənə şansındır. Rahid, yanıltmacı söyləyəm. Ay, axı çərşənbə, gəlmişəm səninlə çərşənbələşim. Çərşənbələşsən də çərşənbələşəcəm, çərşənbələşməsən də. Aydındır mı, yoxsa yenə öz şanslarından istifadə etmək istəyirsən? Bir dəfə biraz. Ay, axı çərşənbə, gəlmişəm səninlə çərşənbələşim. Çərşənbələşsən də çərşənbələşəcəm, çərşənbələşməsən də. Hazırsan. Heyecan yoxdur ki. Yox. Amma həyəcan seviyyəm səndə, düzdür, oyundur, istərsəməz həyəcan olur, amma sərbəst ol. Görək sən neçə saniyədə bu yanıltmacı söyləyə biləcəksən. Hazırsansa, başla deyən zaman başla. Başla. Ay, axı çərşənbə, gəlmişəm sənə çərşənbə şübəyə. Sən çərşənbə şübəyəsən, çərşənbə şübəyəsən, çərpə... Gözlədim ki, deyəsən, sona gətirəsən yanıltmacı, amma söyləyə bilmədin. 6.46 saniyədə söylədin. Amma söylədim, deyəmək istəyərdim, amma söyləmədin, söyləyə bilmədin, tam söyləyə bilmədin. Odur ki, xalı Rahib qazanır və ikinci xal səndədir. Təbrik edirəm, alqışlar. Hələ ki, həyəcanlanma, təəssüflənmə, növbəti yanıltmac demək sırası səndədir. Hökmə, yanıltmacın hazırdır mı? Hə. Hazırdır. Nədən bəs olacaq? Bu dəfəki yanıltmacı bilirsən məzmunu. Mən çaydan zordum. Çay, istəyirsən bir çay gətirək, çay falan içək. Olsun, problem yoxdur, lap yaxşı. Yanıltmacı söyləməyə hazırsansan, mən saniyə ölçənə start verim. Hazırsan. Başla. Ay, hatalı, huy, hatalı. Çatır gətir, çay içində çay içəcək. Doğru söyləyə bilmədim.
Düzdür, çaşdın, doğru söyləyə bilmədin, amma sənə bir şans verirəm. Çünki Rahid də bayaq bir balaca həyəcanlanmış, çaşmışdı, o şansı qazanmışdı. Ona görə də sənin də şansın var və yenidən yantımacı doğru şəkildə söyləməyə özünü hazırla. Həyəcanlanma, hökmə. Hazıram. Dəqiq. Hazırsansa, mən fani ölçəni sıfırladım. Tələsmədən, yəni tələsmək lazımdır, yəni sürətli demək lazımdır, amma doğru şəkildə, sözləri yemək, hərfləri yeməmək şərti ilə, sözlərin sonunu gətirmək şərti ilə yantımacı söyləməlisən. O zaman başla! Ay fatalı, hüy fatalı, çatır gətir, çay içində tay tıra. Yantımacın sonuncu kəlməsini mən başa düşmədim. Düzgün demədin? Bəli. Həqiqətən? Mən bəzən həvət edirəm, hə? Çatay idi sonunda, çatay deməli idin. Sən bizdə deyil, çatay yazmışdı, tay çatak. Tay çatak. Mən düzdür, belə işitmişəm. Amma şifahi xalq ədəbiyyatında, yəni folklorunda yantımacılar fərqli ola bilir. Ona görə də bir olsun, sən yenidən söylə, yavaş şəkildə. Mən də dinləyim, həm də Rahid də dinləsin və yenidən dedi? Söyləsin. 2.69 saniyədə, unutmuşdum, al qalsın saniyəni deməyi. 2.69 saniyədə söylədin. İndi yenidən sakit şəkildə de, biz ikimiz də dinləyək görəyik. Ay fatalı, huy fatalı, çatı gətir, çay içində tay çataq. Tay çataq. Zəhmət olursa bir dəndə yaransın. Ay fatalı, huy fatalı, çatı gətir, tay, çay içində tay çataq. Tay çataq. Tay çataq. Onun dediyi şəkildə deyəcəksən, mənim dediyim şəkildə yox təbii ki, çünki qaydalar elədir. Peki, mən sonuncu dəfə yanıltmacı, üçüncü dəfə də deyirsəm və Rahid artıq söyləməlidir. Ay fatalı, huy fatalı, çatı gətir, çay içində tay çataq. Tay çataq. Rahid, aydındır sənə yanıltmacı. Axırıncı söz cümləsi bir də axırıncı... Tay çataq. Tay çataq. Aha. Tay çataq. Olsun. Hazır. Mən başla deyən zaman sən yanıltmacı söyləyirsən. Heyecan yoxdursa... Hayır. Başla. Ay fatalı, huy fatalı, çatı gətir çay içində tay çataq. Doğru şəkildə söylədin yanıltmacı. Gözəl nəticə idi. Amma bir şey var ki, saniyə fərqi var. Nə qədər var? 3.31 saniyə. Hı hı. 2.69 saniyədə hökmə söylədi, 3.31 saniyədə isə sən söylədin. Ona görə də xalı hökmənin komandası qazanır. Təbrik edirəm hökmə. Belə, artıq xallar bərabərdir, hər ikinizin komandası iki xalla bərabərlik qazanıb. Növbə mən bir yanıltmacı söyləyəm, növbə məndədir, yəni belə deyək, yanıltmacı demək növbəsi. Mən bir yanıltmacı söyləyəcəm, siz həmin yanıltmacı mənə doğru və tez bir şəkildə çatdıracaqsınız. Kim daha doğru, səlis və tez bir şəkildə mənə həmin yanıltmacı söyləsə, mən onu qalib elan edəcəm. Belə, hazırsınızsa diqqətiniz məndə olsun, mən yanıltmacı artıq söyləyirəm. Cücüləri cücələrə tapşırdılar cücülər, cücüləri bircə-bircə aşırdılar cücələr. Yanıltmacı aydındır. Mən düzü yavaş şəkildə dedim, siz sürətli şəkildə deməlisiniz, təbii ki, qalib olmaq üçün. Bir də təkrar edirəm. Cücüləri cücələrə tapşırdılar cücülər, cücüləri bircə-bircə aşırdılar cücələr. Hökmə, Rahid artıq hazır istəyir özüm. Sən necə? Bir daha söyləyim. Cücüləri cücələrə tapşırdılar cücülər. Cücüləri bircə-bircə aşırdılar cücələr. Cücülərdən və cücələrdən bəhs olur. Burada cücülər cücələrin yemi olur. Məzmunu da sizə izah elədim ki, daha rahat şəkildə o yaltmacı deyə bilər. Cücüləri cücələrə tapşırdılar. Belə. Rahid, sən daha tez hazırsan deyə, hazır hissəyirsən deyə özünə elə səndən başlayaq. O zaman kimi hökmə də özünü toparlasın. Hazırsansa, saniyə ölçən artıq sıfırlanıb. Hazırsan. Bak, yaxşı. Başla. Cücülər cücələri tapşırdılar cücülər, cücülər bircə bir göstərdilər cücələr. 3.28 saniyə. Gözəl nəticədir. Mən gələk öz saniyəmi ölçərdim, görək hansımız daha sürətli idi. Amma burada əsas siz olduğunuza görə sizin saniyələriniz
həll eləyir deyə. Axırda nə deyirdik? Cücələr. Cücələr. Axırda cücələr deyir. Cücələr aşırır cücələri. Yiyir deyə. Yiyir. Ötürdülər dedi, amma aşırdılar, ötürdülər eyni mənanı kəsb eləyir deyə, ona görə səhvlik görmürük. Odur ki, hökmə, hazırsan? Başda deyir, cücələr, cücələr idi. Cücələr və cücələrdən bəhs olunur, artıq mənə də çaşdırırsan. Həyəcanlanmağa dəyməz, sərbəst ol biraz. Hələ saniyə 3.28-də deyib. Görəksən, neçə saniyədə deyəcəksən. Saniyə həll eləyir, həm də təbii ki, doğru şəkildə demək. Mən sıfırlayıram artıq və səni gözləyirəm. Hazırsan mı? Hazır. Həyəcanı qoyuruq qırağa. Başla. Cücələr və cücələr, cücələr. Həyəcanlandım. Amma deyə bilmədim, təbii ki. Ona görə də bu mərhələnin qalibi Rahiddir. Təbrik edirəm, Rahid. Əzizləyicilər, Rahid gələndə öncə bir balıcı tərəddüd eləyirdi ki, mən hazır deyiləm, həyəcanlıyam, bilmirəm, yanıltmacam, amma gözəl bir nəticə qazandırdı, öz komandasına gözəl bir nəticə əldə etdi. Ona görə də, yəni, təbrik eləyirəm sənə, yəni, həqiqətən. Və birinci mərhələ bitdi, bir neçə saniyədən sonra ikinci mərhələdə görüşəcəyik. Görə ikinci mərhələ həll edici məqamı kimdən asılı olacaq? Belə artıq ikinci turdayıq, növbəti mərhələyə keçid almışıq və iştirakçılarımız da yerlərinə alıblar. Onları tanıyaq öncə, daha sonra yarışmamıza, savaşımıza başlayaq. İlk olaraq elə ikinci nüqədi məktəbinin, Tamaka məktəbinin iştirakçısına tanış olaq. Buyur, təqdim elə özünü. Salam, mən Qayıbov Həzrət. İkinci nüqədi kəndi bir sayıvətən orta məktəbin 9-un sim şagirdi. Mən buradan öz müəllimlərimi və direktorumu Şəhzə müəllimi öz salamlarımı göndərirəm. Lap yaxşı, biz də salamlayırıq sizin məktəbin, müəllim kollektivini. Sənə uğurlar arzulayırıq. Bugün onlar həmin məktəbi təmsil edirsən. İnşallah gözəl nəticə əldə edərsən. Səma, səni də tanıyaq. Buyur. Salam, mən Abdurrahmanova Səma, Aşağı Xuc kəndinin tam orta məktəbi, 5-ci sinif şagirdiyəm. Mən burada bütün müəllimlərimi salamlayıram. Lap yaxşı, Səma, uğurlar sənə. Aşağı Xuc məktəbinin müəllim kollektivini də biz də salamlayırıq və verilişimizə başlayaq, amma ilk olaraq qaydalarla tanış olaq. Belədir ki, qaydalar öncəki mərhələdəki kimi olacaq. Hərəniz iki yanıltmaç söyləyəcəksiniz, doğru və tez bir şəkildə. Hazırsızsa, qalib olan komandadan başlayırıq. İkinci nüqədi tam orta məktəbinin iştirakçısı, savaşçısı Həzrət. Sənin yanıltmacın hazırdır mı? Bəli. Hazırdır. Həyəcan var? Hə. Yoxdur, onda lap gözəl. Başlaya bilərik. Başla deyən zaman sən başlayırsan. Başla. Ateş aşı pişirər, od boz başı pişirər. 2.38 saniyə. Normal bir nəticədir. Səma görək, həmin yanıltmacı neçə saniyədə söyləyəcək? Səma, yanıltmacı sənə tanışdı. Tanış deyil. Təkrarlamaya ehtiyac var o zaman. Həzət, həmin yanıltmacı bir balaca yavaş şəkildə təkrarlayırsan. Ateş aşı pişirər, od boz başı pişirər. Bir də daha sakit şəkildə. Ateş aşı pişirər, od boz başı pişirər. Səma, aydındır, yoxsa? Üçüncü dəfə və sonuncu dəfə söyləyirsən üçün bir daha... Ateş aşı pişirər, od bozbaşı pişirər. Ateş aşı pişirər, od bozbaşı pişirər. Səma, hazırsan? Həyəcanı qoyuruq bir qırağa, bu bir oyundur. Sən burada sadəcə yanıltmac öyrənirsən, həm də ki, biraz əylənirsən. Ona görə də həyəcan lazım deyil. Hazırsansa mən sayğac ölçəni işə salıram. Başla. Ateş aşı pişirər, at baz başı. Pişirər. 2.63 saniyədə dedin, amma doğru şəkildə demədin. Eyb etməz, olsun. Həzrət, təbrik eləyirəm səni, alqışlar sənin üçün də. Səma, görəm bir balaca həyəcanlısan, çəkinirsən. Çəkinmə, burada oyundur, əylənirsən, istirahat edirsən, yanıltmacı öyrənirsən, biraz sərbəst ol, yəni. Çünki həyəcan insanın bildiyi yanıltmacı da unutdurur insana, ona görə də həyəcanı dəf elə və növbəti deyəndə ilk yanıltmacını söylüyorsan. Hazırsan mı? Yanıltmacın hazırdır mı? Hazırdır. Mən sayğac ölçəni sıfırladım və səni gözləyirəm.
həyəcanı bir qara qoyuruq və başla. Bir bərbə, bir bərbə, bir bərbə. 2.44 saniyə söylədin və Həzrəti yanıltmış tanışdı. Və tanışdı, bir şansımız var. Hə, olar, problem yoxdur. Söylə. Bir bərbə, bir bərbə, dedi, bir bərbə. Hazırsan? Artıq ehtiyac yoxdur, digər şansları istifadə edəyəm. 2.44, sənin saniyən, sıfırlayıram və sənin saniyəni ölçürük. Başla. Bir bəbəri. Olsun, mən sənə şans verirəm, həyəcanlandım. Növbəti, növbəti dəfə deyirsən yanıltmacı. Hazırsan? Başla. Bir bəbərə, dedi ki, bir bəbərə. De görüm... Sən lan nağıl danışdın burada. Sən lan nağıl danışdın burada. Həzrət. Yanıltmacı daha da zadırsan. 3.03 amma yanıltmacı səhv bir məzmun və səhv sona qədər də gətirə bilmədin. Ona görə də Səmanı təbrik edirəm. Öz komandasına xal qazandırdı. Alqış. Siz niyə həyəcanlanırsınız? Səma həyəcanlanmadan sizə nə olur? Belə, bir-bir. Növbəti yanıltmacı söyləmə sırası səndə də Həzrət. Yanıltmacın hazırdır mı? Bəli. Hazırdır. O zaman yanıltmacını söyləməyə hazırsan. Səma, əsas sən hazırsan yanıltmacı dinləməyə. O zaman başlaya bilərik. Həzrət, başla. Qırk köpün qılı. Qırk köpün qılı. Qırk köpün qılı. Səmanın həyəcanı sənə keçdi artıq. Belə bir qaydamız var ki, yanıltmac deyən tərəf öz yanıltmacını doğru şəkildə deyə bilməyəndə rəqib komandaya avtomatik olaraq xal gedir. Ona görə də təbrik edirik Səma səni. Yanıltmacı deməsən də artıq qalibsən. Artıq 2-1-dir və növbəti yanıltmac demə sırası artıq səndədir Səma. Yanıltmacını hazırlamısan? Yanıltmac eşitmirəm səni. Bəli, hə, hazırdır yanıltmacın. Həyəcandanmı? Axı mən sənə dedim. Və yanıltmacın hazırdırsa, saniyə üçün də hazırdır və səni gözləyirik. Başla. Dağdan dağılana, dağı, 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 dağı. 2.13 saniyədə söylədin yanıltmacı. Yanıltmac aydındır sənə. Aydındır, bir yana şansı istifadə edin. Təbii ki, buyur Səma. Dağdan dağılana, dağı, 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 dağı. Dağdan dığırlanır, dığır, dığır, dığdığa. Dağdan dığırlanır. Maraqlı yanıltmacdır, pozitif yanıltmacdır. Hazır silir sözünü yoxsa ehtiyac var bir də təkrarlasın? Demə təkrarlasın. Buyur Səma. Dağdan dığırlanır, dığır, dığır, dığdığa. İlk dəfə işitdiyim yanıltmacdır, mən hücələt bərlədim axı artıq. Sənə nə olur? Hazır. Hazır. Saniyə ölçəmiz də hazır, səni gözləyirik və başla. Dağdan dığırlanır, dağdan dığırlanır. Sən nə dedin sən? Sən nə dedin, ha? Nə dedin, nə tanışdın, mən başa düşmədim. Səhv dedin, təəssüf ki, ona görə də xalı avtomatik olaraq Səmanın komandası qazanır və təbrik edirəm. Belə aşağı xuc tam orta məktəbi ikinci mərhələnin qalibidir. Bir daha təbrik edirəm, amma birinci mərhələdə də təbii ki, ikinci nüqədə tam orta məktəbi qalib olduğuna görə hesab bərabər olur. Bu zaman nə edirik? Üçüncü tura keçid alırıq. Çünki üçüncü tur həlledici ola bilər və görək hansı komanda bu verilişin qalibi olacaq, bu buraxılışımızın qalibi olacaq. Odur ki, bir neçə saniyədən sonra üçüncü turda görüşəcəyik. Hələlik deyirəm. Belə artıq üçüncü mərhələdəyik və bu mərhələdə şərtlər necədir? Qalib olan komanda üzvləri burada yarışacaq. Birinci turun qalibi Rahid idi, düzümü Rahid və Səma ikinci turun qalibi. Artıq yerlərini alıblar. Qaydalarımız da ondan ibarət ki, yenə iki yanıltmac söyləyəcəksiniz hərəniz və eyni şərtlə, eyni qaydalarla yanıltmacılar çatdırılacaq. Hər ikinizə uğurlar arzu edirəm, çünki bu həlledici turdur, həlledici mərhələdir. Həyəcanı qoyuruq bir qırağa və əylənərək yanıltmacılarımızı söyləyirik təbii ki. Saniyə ölçən artıq əlimdədir və bu dəfə Səmadan başlayaq, çünki Rahiddən başlamışdıq. Səma, hazırsan? Yanıltmacın hazırdır.
həyəcanlı deyilsən ki. Başlayaq o zaman. Başla. Yetişmiş yemiş, yetişməmiş. 2.07 saniyədə. Gözəl yanıltmaç və gözəl nəticə. Rahib, deyə biləcəksən? Təbii ki, buyur Səma. Yetişmiş yemiş, yetişməmiş. Yetişmiş yemiş, yetişməmiş. Görək sənin saniyə neçə olacaq və hazırsan yoxsa təkrarləsin? Yox, təkrarlama sadəcə özüm deyə yetişmiş. Hazırım. Bax, yaxşı, o zaman hazırsansa, Rahid, başla. Yetişmiş yemiş, yetişməmiş. 1.050 saniyədə söylədin yanıltmacı. Və sürətli söylədin. Doğru söylədin, sürətli söylədin. Ona görə də təbrik edirəm səni, alqışlar. Səmanın söylədiyi yanıltmacı sən ondan sürətli şəkildə dedin. Bu gözəl uğurdu və növbəti yanıltmac demə sırası səndədir. Rahid, yanıltmacın hazırdır? Bəli. Hazırdırsa saniyə ölçəmimiz və mən də hazıram və başla. Ağ balqaba, boz balqaba, boz balqaba, ağ balqaba. 2.50 saniyədə söylədim. Asan yanıltmacdır. Düşünürəm ki, əgər Səma bu yanıltmacla tanışdısa. Səma bu yanıltmacı eşitmişdin öncələrdən. Eşitmişsənsə, təkrarlamaya ehtiyacı varmı? 2 saniyə dedim mən. 2.50 saniyədə. 2 saniyə və 50. Əlavə olaraq, Səma, hazırsan yoxsa təkrarlansın yanıltmacı? Rahid, yanıltmacı söylə, təkrar et. Ağ balqaba, boz balqaba, boz balqaba, ağ balqaba. Ehtiyac var yenə? Ehtiyac yoxdur. Səma artıq hazırdır. Lap yaxşı, Səma. Hazırsansa, mən başla deyim mi? Həyəcanlısan. Rahid, sən gəl bir dəfə dedi bu yanıltmacı. Ağ balığa bax, boz balığa bax, boz balığa bax, ağ balığa bax. Mən gəl ki, yetərincə... Yəni, birinci deyirsən ağ balığa bax, boz qabağı, bul qabağı. Boz balığa bax, bəli. Deyirdiniz ki, asandır. Asandır, amma ki, hə. Sonra təkrarlayırsan. Asandır bir balaca. Mən çaşdım, eyib etməz. Amma Səma çaşmamalıdır, əsas odur. Səma hazırsan, başla. Ağ balığa bax, boz balığa bax, boz qabağı. Mən çalışdım ki, deyəsən, amma alındıra bilmədin, təəssüf eləyirəm. 4.72 saniyədə istədin deməyə çalışın, amma alınmadı. Belə növbəti xalı da Rahid qazanır. Təbrik eləyirəm Rahid səni. Alqışlar gəlsin Rahid üçün. Belə və növbəti yanıltmaç demə sırası kimdədirsə buyursun, işləy onu. Hazırdır mı? Səma, hazırsan. Səma, hazırsansa başla. Hazırla, bu üçün şifrənin bərmanı. 2.38 saniyədə söylədin yanıltmacı. Amma tam aydın. Təkrar şəkildə, yavaş şəkildə deyil. Bacadan damcı düşdü şifrənin bərmanına. Bacadan damcı düşdü şifrənin bərmanına. Amma tam aydın şəkildə demədi. Tam aydın şəkildə demədi, düzdü. Amma təkrar elədi sənin üçün. Artıq aydın oldu mu sənə? Yoxsa bir də təkrar eləsin? Özüm təkrar edin mi? Səma, bir də söylə yavaş şəkildə, qoy rəqibin dinləsin. 2.38 saniyədə saniyəyə çox önəm verirsən. Və bir də söylə, qoy iştirak üçün təkrar. Bacadan damcı düşdü şübnənəmin barmağına. Bacadan damcı düşdü şübnənəmin barmağına. Məzmun belədir. Hazırsan? 2.38 oldu da. Hazırsan? Deyəm. Belə, hazırsansa, başla. Bacadan damcı şübnənəmin barmağına. Gözəl nəticədir. Hətta tərəddüd elədin, amma sona qədər deyə bildin yanıltmacı. Amma neçə saniyəyə dedin, o var. Və mən saniyəni elan eləyirəm. Bir saniyə fərqi var. Gec dedin. Təbrik eləyirəm Rahid səni. Mən qalib gəldim. Bəli, 2.37 saniyədə söylədin yanıltmacı. Bir saniyə fərqlə öndəsən, yəni həqiqətən gözəl nəticədir. Qarşı tərəfin yanıltmacını sən doğru şəkildə, ondan tez şəkildə çatdırdın. Belə, artıq nəticə 3-0-dır.
Və qalib olan tərəf Rahid sənsən, sənin komandandır. İkinci nüqədi bir saylı tam orta məktəbi. Təbrik eləyirəm sənə, həqiqətən gözəl nəticə bugün bizə göstərdiniz. Və bu mərhələnin, üçüncü turun və verilişimizin qalibi artıq ikinci nüqədi bir saylı tam orta məktəbidir. Bir daha təbriklər və Səma, sən də gözəl nəticələr göstərdin. Gözəl yanıtmacılar söylədin, ondan əlavə saniyənin də tez bir şəkildə, yəni qısa bir saniyə ərzində çatdırdın, amma düzdür. Bu mərhələ həll edici idi, bir balaca həyəcanlı olduğundan özünü itirdin. Eyb etməz, problem yoxdur, üzülmə, çünki bu bir oyundur. Bugün əyləndin mi? Mən də əyləndim sizinlə birlikdə, ona görə də sizə təşəkkür edirəm. Və növbəti verilişlərimizdə iştirak eləmək şansınız var. Hazırlaşıb daha yaxşı şəkildə gəlib iştirak edə bilərsiniz. Kim bilir, bəlkə qalib olursunuz. Belə dəyərli izləyicilər, bugünkü verilişin və üçüncü turun qalibi ikinci nüqədi bir saylı tam orta məktəbinin iştirakçısı, şagirdi oldu. Təbrik eləyirəm, hər ikinizə təşəkkür edirəm. Bugün sizinlə birlikdə mən də əyləndim, yeni yanıltmacılar öyrəndim və nitqimizin inkişafına bir balaca da köməklik etdik birlikdə və növbəti verilişlərdə, növbəti yanıltmacı savaşlarında görüşmək ümidi ilə deyirəm. Gözünüz Qafqaz TV-də olsun. Hələlik, salamat qalın.